Videoya keçməzdən öncə kanala abunə olmağı və paylaşımları bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. İngiltərəli balıqçı Andy Hackett dünyanın ən böyük qızıl balığını tutub. Şuşa TV xəbər verir ki, bununla bağlı görüntüləri o, özünün sosial şəbəkə hesabından paylaşıb. Bildirilir ki, narıncı rənginə görə yerkökü adlandırılan 30 kiloluq balıq Fransanın Şampan şəhərindəki Bliotter gölündə tutulub. Mən həmişə yerkökünün orada olduğunu bilirdim. Amma onu tutacağımı heç düşünməmişdim, deyə 42 yaşlı balıqçı bildirib. Kittermister sakini balığı çəkməyə 25 dəqiqə vaxt sərf edib. Mənim atdığım yemi götürüb onunla yan-yana yuxarı aşağı getməyə başlayanda bunun böyük bir balıq olduğunu anladım. Sonra o 30-40 yard məsafə üzdü və mən onun narıncı rəngini sezdim. Onu tutmaq gözəl idi, amma həm də bəxtim gətirdi, deyə balıqçı bildirib. O video və şəkil çəkdirəndən sonra qızıl balığı suya buraxıb. Beləliklə, bu dəfə nağıllardakı kimi insanın deyil, balığın arzusu reallaşıb.